Füzuli şəhərində Özbəkistan dövləti tərəfindən inşa edilən məktəbin sentyabrda açılışı olacaq. Açılışda Özbəkistan prezidenti Şafqat Mirziyoyev də iştirak edəcək. O, Daşkənddə Yeni Özbəkistan parkında keçirilən təntənəli Novruz şənliyində bu barədə məlumat verib. Tədbir çərçivəsində Azərbaycan sərgisini ziyarət edən Özbəkistan prezidenti diasporamızın üzləri ilə görüşüb, sərgidə nümayiş olunan eksponatlarla tanış olub, Azərbaycan musiqisini və mahnılarını dinləyib.